Kanalım izləyicilərinə salam, salam olsun. Bu gün mən sizə tutya yarpağının nə qədər faydalı olduğundan danışacağam və zəhərlərindən danışacam. Kimlə tutya yarpağı istifadə etmək olmaz, yəni kimlə həkimdən məsləhət etməlidir istifadə etməmişdən əvvəl bu barədə sizə məlumat verəcəyəm. Təkvində süddən 25 dəfə çox, kalsium, kalsium, ıspanağın 15 dəfə çox, dəmir olan tutya yarpağının faydalarını hələ də bilməyənlər var. Yapaq hər təhftə ağacın üzərində olub. Əgər siz təməllik etməsənizsə, bu ağacdan müəyyən qədər yapaq dəyə bilərsiniz. Yapaq dəyərkən sizə baxan və onun faydasını bilməyənlərə də faydaları haqqında məlumat verin ki, onlar da onun faydalarını bilsinlər və sizinlə bəcə ondan istifadə etməyə başlasınlar. Çəçəy xəstəliyinə faydası ağlasılmaz dərəcədədir. Tut yarpağının çayı bir çox xəstəliyin müalicəsində istifadə olunur. Səhiyyə sahəsində tut yarpağının tut xədə faydası mövcuddur. Qızdırmanı salır, yayda infeksiyaya qarşı qorutur və qışda isə qayna dağaq undan qızdırma salıcı kimi istifadə edə bilərsiniz. Yayda yığdıqda qudmadan istifadə edə bilərsiniz. Məsələn, çay dəmləyərkən ikəyəsinə ağacdan yığdığınız tutya bağını üyərək e, çaynığa əlavə edin. Bu bədəndəki atıq çöplərin kölə çıxmağına yardımçı olacaqdır. İnanın ki, hər bir insanın bədənində bəyən çöpləri vardır. Bədəndəki çöplər insan orqanizmində şişkinliyi və insanın kökəldir. Tutya bağı ürək xəstəliyi yalanmasının qarşısını alır. Boğaz ağrısı və bronxit müalicəsi üçün səhər və axşam yeməkdən əvvəl ac qarna tutqayapağı çayı içmək məsləhətdir. Yaxşı olar ki, ac qarnı içdikdən sonra 3-4 saat heç nə yeməyəsiniz. Bədəndə olan hər şeyi kölə çıxır. Tut yarpağı eksilmə xəstəliyi müalicəsində istifadə olunur. Dəyənin qocalmasının qarşısını alır. Ağır kəsici təsirə malikdir. Çayın dəmlənməsini indi məsəsə göstərəcəm. Çayı 2 güvə dəmləmək olur. 2 çaynişdən istifadə etmək istəməyənlər üçün çay dəmləməyi göstərəcəm. Əgər istəsəniz 1 litr suya 2 yemək qaşığı quyudulmuş tutya yarpağı ataq dəmləyə bilərsiniz. Təxmini 2 saat dəmdə qalır. İkinci dəmləmə prosesini işləyən adamlar edə bilmir. Tələsənlik üçün isə birinci çay dəmləmə prosesi daha uyğundur. Qaraciyər xəstəliyinin müalicəsində hər gün 3 stəkan tutya yarpağı çayı içmək məsləhətdir. Nəzərinizə çatdım ki, tutya yarpağında tutqada vitamin var, yəni C vitamini və sinkdir. Çayı ilə ağız sıxı qarqı edə bilərsiniz. Ağızda, boğazda olan ey, bütün viruslar məhv edir. Təziqi aşağı salır. Qeyd edim ki, hamilə qadınlar, az yaxşı uşaqlar və təziqi aşağı olanlar həkim məsləhəti ilə tutya bağı çayı içsinlər. Xəlkecx xəstəliyinin müalicəsi üçün ən tövsiyə olunan bitki çayıdır. Əsəbləri sakitləşdirir, insanı rahatladır. Damlaad yağlanmanın qarşısını alır bətəndə olan yağları yandıq. Allergiyası olanlar və xroniki xəstəlik olanlar mütləqə tut çayı içməzdən əvvəl həkimlə məsləhət etsinlər. Əgər daimi içmək istəsəniz, 15 gün için, 15 gün də isə fasilə verin. Əks halda mədənin asazlıqla əmələ gələ bilər. Təsir ki aşağı olanlar çayın içərisinə bir çay qaşığı bal əlavə edəyək, içə bilərlər. Gördüyünüz kimi, mən bu da çay çayın içərisinə çox da ə çox tökməyin tutya bağını çünki əgər çox istifadə et, et, etmək istəsəniz o zaman siz ə, ə, əlavə dəmləyərək istifadə edin yəni çayın içərisinə çox tökmək olmaz tutya bağını əlavə dəmlədikdə isə 2-3 stəkandan artıq içməyiniz tövsiyə olunmur Əmə əcəy çayını çəsnə atağıq bu şəkildə istifadə etmək istəsəniz, mənim çikimi ataq istifadə edə bilərsiniz. Mən burada əlavə qurutduğun piç yağ bağlarından da istifadə etmişəm. Yəni təkcə tut yağ bağı deyil, qayda qurutub qışda isə içmək məsləhət görürdük. Əminəm ki, sizlər üçün faydalı video olmuşdur. Əgər çib bəyəndinizsə kanalıma abona olmağı, bəyənməyi və mənə dəstək olmağı xahiş edirəm sizdən. Və sonuna qədər izləsəniz də izlədiyiniz üçün təşəkkürümü bildirirəm. Hələlik. Bir şeydə nəzərinizə çatdım ki, ə, xatırlatma şəklində olaq. Qağdal saplağına aid ə, məndə video var. İstəsəniz o baxıb linkdə izləyə bilərsiniz. Evə, bir də ki bütün meyvələ haqqında məlumat vermişəm, e, meyvələrin faydaları və onların yağ baxlığı haqqında e, faydaları haqqında məlumat vermişəm. E, və yeməyənlər barəsində də mütləq bir video çəkib paylaşmağa çalışacağam.